Yaddaşında qızın məsum gözləri, oğlan addımlayırdı xaraba yolda. Onu ayaqları tələsdirirdi, sanki istəyirdi o bir anda xilas ola. O qızı sevmişdi dəlicəsinə, eşqdən az qala huşunu itirə. Təslim eləmişdi öz ürəyini, özü də bilmədən bu gözələ. Göy rəngli donunda dayanmış gözəl, oğlanın ardınca əl eyləyirdi. Oğlansa sevgidən ölmüş vücudla, ömrün puçluğuna vida deyirdi. Bir anda dəyişib ömrü ölümə, ölümün dadını çıxarırdı o. Elə bil qız onun kainatıydı, özünə nəfəslik axtarırdı o. Arzusu canına hopmuşdu onun. Canıyla duyurdu hər nə var dünyada. Tali isə kefində oyun oynayır. Bizsə bu oyunda xırda piyada. Xaraba yolla gedir oğlan. Tələsir bircə çatsın məqsədə. Amma ayaqları heç tələsmirdi. Birdən xoşbəxtlikdən yan ötər deyə. Vaxt ötdü, qız dəyər vermədi ona. O çox məkirli, həm də çox şıltaq. Qız onu nə qovdu, nə əldən verdi. Nə onun ardınca getmə, söylədi. Həyatla oyuncaq tək oynadı bu qız. Dəyişə-dəyişə yüz yol məzmunu, hər nə elədisə bağışlandı. Gözəllik hər dəfə qələbə çaldı. Xaraba yolla gedir oğlan. Yox, heç tələsmirdi, qaçmırdı. O da hamı kimi tənha qalmışdı. Vaxtı öldürürdü yol gedə-gedə. Torunu sakitcə hörən hörümçək, hiss etməz ömründə qorxu hürkünü. İnsan da özünü yandırmamaq üçün gərək torlar qura, hörə ömrünü. Oğlan hirsli idi, özün söyürdü. Dünyaya ürəkdən nifrət edirdi. Gedirdi yolunu sakit dinmədən, tək sevgisi qəlbindən çıxıb getmirdi. Kimsəsiz yollarla gedirdi oğlan. Həm günəş saçırdı, həm qar yağırdı. Qızdan lal dinməzcə ayrılmışdı o. Sevgisi qəlbindən uzaqlaşmışdı.